3-cü sinif dərsindən səhifə 139, mövzumuz məlumatı araşdırın və təqdim edin. Birinci tapşırığa baxırıq. Burada cədvəldə bəzi məşhur abidələrin hündürlüyü verilmişdir. Cədvələ görə bar qrafı dəftərinizdə tanımlayın. Artıq verilmiş cədvəldə məlumatlar hər bir qeyd olunubdur. Mən burada təkrar qeyd etməyəcəm. Siz kitabınıza baxmaqla daha dəqiq, deməli, daha rahat başa düşeceksiniz. Ve ben burada yalnız bu verilmiş bar grafı tamamlayacağım. Ve bar grafı uygun olarak bar graf hansı formada qurulmalıdır kitabınızda var. Sadece olarak cədvəldə ona uygun olarak bar grafı müxtəlif renk karandaşlarla renkləmək lazımdır. Ve elə təsəvvür edirik ki, yəni qarşısındakı ölçülər verilibdir bar qrafda və əvvəlcə onları qeyd edək. Abidələrin hündürlüyü. Abidələrin hündürlüyü və məşhur abidələr bar qrafın adı. Daha sonra qeyd edirik verilən məlumatlara görə. Qız qalası. Big Ben. Eyfel qüllesi. Və Heops piramidası. Və bunların da deməli, aşağı hissədə bu paraqrafda yazırıq abidələrin adları. Yəni bu artıq kitabınızda var. Əgər ekranda tam olaraq paraqraf görünmürsə, ətrafın hansıları nələr yazıldığı kitabınızdan baxıb yaza bilərsiniz. Kitabınızda özləri qeyd olunubdur. Abidələrin adları. Və hər bir abidənin deməli neçə hündürlüyünün ölçüləri verilmişdir. Hündürlüyü nə qədər olduğu. Və burada da ölçülər 0, 40, 80, 120, 160, 200 və 40-40 artaraq 240, 280, 320, 360, 400 bu şəkildə qeyd olunubdur və hər birinə uyğun xətlər çəkilibdir. Burada sərgisi olacaqdır. Yenə hər zaman kimi qeyd edirəm ki, dəftərinizdə aradakı məsafələri 2 sm, daha da 2 dama və yaxud da 1 dama məsafə qeyd etməklə daha deməli, çəkə bilərsiniz. Bu zaman daha səliqəli və daha düzgün alınacaqdır. Və deməli, bu şəkildə xətləri çəkdik. İndi isə qeyd edək. Heops piramidasının deməli, uzunluğu 140 metrdir. Yəni bu olacaqdır 120 ilə 120 ilə 160-ın arasında. Yəni biz burada ekranın daha yaxşı görünməyəcəyi üçün bu şəkildə edək və rəngləyirik. Daha sonra Eyfel qülləsi 380 metr. 380-ə uyğun bu şəkildə qeyd edirik və onu hər hansı bir rəngli karandaşla rəngləyirik. Bu şəkildə. Daha sonra Big Ben 100 metr. Big Ben 100 metr olduğu üçün 80 ilə 120-nin arasındakı məsafəyə uyğun olaraq qeyd edirik. Diqqət etmək lazım nə 80 olmalıdır, nə də 120. Çünki 100
ölçüsünə uyğun gəlmək üçün hər halda artıq siz bunu ayıra bilirsiniz. Çünki bilirik ki 180 ilə 120 arasında yerləşir və deməli qeyd etdiyimiz zaman cədvəldə də bu şəkildə, paraqrafda bu şəkildə təyin etməliyik ki, daha doğru məlumat vermiş olaq. Qız qalasının hündürlüyü isə 30 metrdir. Qız qalasının hündürlüyü 30 metr olduğu üçün bu şəkildə qeyd edirik və bunu da digər bir fərqli rənglə rəngləyirik. İkinci tapşırığa baxırıq. İkinci tapşırıqda isə qeyd olunur ki, Səməd, Əli, Asif və Rəhim basketbol səbətinə top atmaqla yarışırlar. Onların hər biri 10 dəfə top atdı və nəticələr belədir. Səməd 9, Əli 5, Asif 8, Rəhim 6. Bu nəticələrə görə barqraf qurun. Yarışın qalibinə və nəticələrinə müqayisəsinə aid 3 məlumat yazın. Deməli, bu zaman eyni ilə bunun əvvəlki barqrafa bənzər. Yenə də barqraf qururuq. Yeni barqraf. Və burada deməli, uşaqların adı, deməli, oyunda yarışanların adları, yəni uşaqların adı və deməli, basketbol yarışı adı olacaq. Basketbol bol yarışı və deməli, səbətə atılan topların sayı. Topların sayı. Bu şəkildə qeyd edirik. Topların sayı ümumilikdə qeyd etsək, deməli 9, 5, 8, 6 formada olduğu üçün biz bunu 0, 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9 kimi qeyd edə bilərik. Və daha sonra yenə də qeyd edək. Xətləri səliqəsiz çəkməyimizlə baxmayaraq, siz yenə də dəftərinizdə tapşırıqlarınızı səliqəli yerinə yetirsəniz, daha doğru, düzgün alınacaqdır hər biri. Və indi isə uşaqların adlarına baxırıq. Səməd, Əli, Asif və Rəhim. İndi isə baxırıq. Səməd neçə top basketbol topu atmışdı? 9, yəni 10 topdan 9-u səbətə düşüb. Əli 5 top atıb. Asif 8 top atıb. Və Rəhim isə 6 top atıb. Həmin atdığı topların sayına uyğun deməli, sayları deməli, qeyd edirik. Və daha sonra rəngləyik. Müxtəlif rənglərlə rəngləyirik. Bu artıq bizim deməli, bar qrafımız tamamlanmış oldu. İndi isə sualımıza, yəni tapşırığımıza baxırıq nəticəyə aid. Yarışın qalibinə və nəticələrinin müqayisəsinə aid 3 məlumat yazın. Yəni, belə qeyd edə bilərik ki, yarışın qalibi kim oldu? Yəni, yarışın qalibi... Yarışın qalibi Səməddir, 9 top atmışdır və nəticələrin müqayisəsinə görə. Yəni, nəticələrə görə tutaq ki, ən çox
Ən çox top atanla ən az top atanları müqayisə edək sayını. Ən çox atan 9 Səməd. Səməd və Əlinin nəticələrini müqayisə edək. Səməd və Əlinin nəticəsinin müqayisəsi. Bu zaman 55, Səməd 9 olduğu üçün Səmədin, yəni ən çox top atanla ən az top atanın nəticəsi müqayisəsi və yaxud da ən yaxın sayılarda top atanların müqayisəsini qeyd edək. Yəni ən yaxın sayılarda Səməd və Asif 9 və 8 Səməd Asif və Əli ilə Rəhim. Əli və Rəhim. Yəni nəticələri yaxın olanların müqayisəsi. 5 Əli deməli Rəhimdən az toplamışdır. 6 isə Rəhimdir. Yəni bu şəkildə müqayisəsinə aid məlumat yaza bilərik və yaxud da qeyd edə bilərik ki, ən çox deməli top atan kim idi? Ən çox top atan Səməd idi və qalib oldu. Ən az top atan, ən az top atan, yəni səbətə top atan, bu da isə Əli idi ki, 5 top atmışdı. Yəni bu şəkildə məlumatları qeyd edə bilərik və yaxud da verilən atdığı topların nəticələrini müqayisə etməklə qeyd edə bilərik. Yəni bu sizin istəyiniz hansı olaraq dəyişə bilər. Üçüncü, bar qrafa görə tapşırıqları yerinə yetirin. Demək, kitabınıza bar qraf verilmişdi. Kompüterdə bir gündə yığılan mətn. Birinci suala baxırıq. Bar qrafda verilən ümumi məlumatları təqdim edin. Bar qrafda ümumi məlumatlara diqqət yetirsək, Lalə 16 mətn yığmışdır. Aytac yəni 16 səhifə daha doğrusu. Lalə 16 səhifə, Aytac 19 səhifə yığmışdır. Ayan 16 və Nailə isə 11 səhifə yığmışdır. Yəni verilən məlumatları təqdim edirik bu şəkildə ki, hansı qızlar hər biri neçə mətn səhifəsinin sayına, yəni neçə səhifə yığmışdır. İkinci suala baxırıq. Kompüterdə kim daha çox mətn yığıb? Diqqət edirsək, ən yüksək nəticəni verən 19 səhifəyə olan Aytac. Yəni Aytac 19 səhifə yığıb. Üçüncü suala baxırıq. Aytaç Nailədən neçə səhifə çox mətn yığıb? Deməli, Aytaç Nailədən. Nailə 11 səhifə mətn yığıb, Aytaç isə 19. Bu zaman onlar nə qədər çox olduğunu, nə qədər çox mətn yığdığını bilmək üçün fərqini taparıq. 19-dan çıxarıq 11, olacaq 8 səhifə çox mətn yığıb. Daha sonra 4-cü suala baxırıq. 4-cü sualda bar qrafda ədədlər 4-4 arta sıra ilə dəyişsə, Aytac neçə səhifə yığmış olar? Deməli, buna baxaq. 4-4 artan sırayla dəyişsə. Demək ki, Lalə 4 artsa 20 olacaq. Yəni 4-4 artan dedikdə isə 19 üstə gəl 4 bərabərdir 23. 23 səhifə yığar.